Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Binəqədi rayon Şəhidlər xiyabanındayıq. Qeyd etdiyiniz kimi, ötən gün Xocavənd rayonunda Daxili İşlər Nazirliyinin bir neçə əməkdaşı mina partladılması nəticəsində şəhid olub. Hazırda biz Binəqədi rayon Şəhidlər xiyabanındayıq. Bir neçə dəqiqə əvvəl Mahmudov Seymur Elsəvər oğlu burada dəfn olundu. Hazırda ondan da vida mərasimi keçirilir. Qeyd etmək istəyirəm ki, Xocavənd rayonunda minaya düşərək şəhid olan Seymur Mahmudov Binəqədi rayonu Məhməd Əmin Rəsulzadə qəsəbə sakinidir və hazırda burada dəfn olundu. Və vida mərasimində Binəqədi rayon icra hakimiyyəti, Daxili İşlər Nazirliyinin əməkdaşları, eyni zamanda şəhidin yaxınları, qohumları iştirak etdilər. Xatırlatmaq istəyirəm ki, ötən gün 19 sentyabr 2023-cü il tarixində Daxili İşlər Nazirliyinin əməkdaşlarının da olduğu KAMAZ markalı nəqliyyat vasitəsi Xocavənd rayonunda yerləşən Ümumiyyətlə Əhmədbəyli Füzuli Şuşa yolunun Xocavənd rayonuna keçən hissəsində 58-ci kilometrliyində mina partladılması nəticəsində erməni diversant qrupları tərəfindən yerləşdirilmiş mina partladılması nəticəsində şəhid olublar və bugün həmin Daxili İşlər Nazirliyinin əməkdaşları şəhidlərimizlə onlar son mənzilə yola salınırlar. Onlarla vida mərasimi keçirilir. Və qeyd etməliyəm ki, vida mərasimində şəhidin yaxınları, qohumları, Daxili İşlər Nazirliyinin ümumiyyətlə hüquq mühafizə orqanlarının əməkdaşları iştirak etdilər. Hələlik qeyd etmək istədiklərimiz bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdədir.